Rəsmi İrəvan Azərbaycanla təzyiq altında sülh müqaviləsi imzalamaqdan imtina edir. Mənim Addımım fraksiyasının üzvü Ruben Rubinyan deyib ki, Ermənistan təzyiq altında Azərbaycanla heç bir sülh müqaviləsi imzalamayacaq. Sputnik'a açıqlama verən Rubinyan bildirib ki, Azərbaycan Qarabağın statusunu tanısa, o zaman Ermənistan rəsmi Bakı ilə bir sənəd imzalayacaq. Ermənistanda baş tutan növbədən kənar seçkilərdən sonra hər iki tərəfdə sülh müqaviləsinin imzalanması gözləntiləri var. Bu kimi açıqlamalar isə sülh müqaviləsinin imzalanması istiqamətində atılacaq addımlara mani olacaq kimi görünür. Məsələ ilə bağlı təhlükəsizlik üzrə ekspert Ərastun Oruclu, Ermənistanın bu yolla yeni şərtlər çərçivəsində minimum itkilərlə bu yöndə olan danışıqları başa vurmaq istədiyini deyib. 44 günlük müharibədə Azərbaycanın əldə etdiyi inamlı hərbi uğur, şübhəsiz ki, təkcə hərbi uğur deyil, o həm də Azərbaycan-Ermənistan münaqişəsində mövcud olmuş, indiyədək mövcud olmuş siyasi və diplomatik statusu da dəyişibdir. Və bundan başqa Azərbaycan tərəf açıq şəkildə elan edib ki, artıq heç bir Dağlıq Qarabağın statusundan söhbət gedə bilməz, o məsələ artıq yoxdur, o məsələ mövcud deyil və əlbəttə ki, Ermənistan bu şəraitdə minimum itkilərlə çıxmağa çalışır. Onun başqa seçimi də yoxdur və düşünür ki, Azərbaycanın ərazi bütövlüyünü tanımaq adı altında status məsələsini ortaya ataraq, yəni Azərbaycanın Qarabağın dağlıq hissəsində məskunlaşmış, yaşamaqda qalan erməni icmasının statusunu rəsmiləşdirsin və bu da problemin faktiki olaraq gələcəyə ötürülməsi deməkdir. Yəni bizim üçün, Azərbaycan üçün hal-hazırda həmin icmaya hansısa bir rəsmi statusun verilməsi heç bir halda məqbul sayıla bilməz. Ərastun Oruclu hansısa rəsmi statusun verilməsi halında gələcək üçün növbəti münaqişənin əsasının yaranacağını hesab edir və Azərbaycanın qətiyyətlə bu məsələni rədd edərək danışıqlarda mövqe qoymalı olduğunu bildirdi. Heç kim təminat verə bilməz ki, 20, 30 və yaxud hətta 10 ildən sonra və ya 50 ildən sonra həmin o statusdan, status isə mərkəzləşmiş, müstəqil, müstəqilə yaxın, muxtar bir idarəçilik sistemi deməkdir. Heç kim ona təminat verə bilməz ki, 88-ci ildə başlayan həmin separatçılıq müəyyən bir müddətdən sonra başlanmayacaq. Yüksək ehtimalla demək olar ki, belə də olacaqdır. Və bundan sonra bütün bu münaqişəyə həsr olunmuş enerji, zaman, itkilərimiz var, hamısı hədər getmiş olacaqdır. Mən düşünürəm ki, bu məsələdə Azərbaycan bir mənalı olaraq heç bir status verilməməsini önə çəkməlidir, verilməyəcəyini önə çəkməlidir. Ona görə ki, dediyim kimi, status bir mərkəzləşmiş, strukturlaşmış separatçılıq üçün əsas yaradır. Ayrı-ayrı yaşadıqları rayonlar və digər yaşayış məntəqələri səviyyəsində Azərbaycanın tərkibinə daxil olmalıdırlar. Həmin rayonlarda təbii ki, idarəçilər özlərindən olacaqdır, amma Azərbaycan dövlətinin suverenliyini, onun konstitusiyasını, onun ərazi bütövlüyünü tanımalıdırlar. Mən burada artıq hansısa qurumdan danışmıram, çünki dediyim kimi qurum yaratmaq, istənilən status verib qurum yaratmaq bir mənalı şəkildə məqbul deyil. Söhbət Azərbaycanın müəyyən ərazisində yaşayan erməni əhalinin, erməni fərdlərin statusundan gedir ki, onlara Azərbaycan vətəndaşlığı verilir, onlar zaten Azərbaycan vətəndaşlarıdırlar, SSR-i dağıldıqdan sonra da bu statusda qalıblar formal baxımdan və onlar Azərbaycan Respublikasının ərazi bütövlüyünü tanıyır, qanunlarını tanıyır və bütün vətəndaşlarla yanaşı bərabər hüquqlara malik olur. Yeganə verilə biləcək status mənim fikrimcə budur.